BMT Təhlükəsizlik Şurası Qəzza ilə bağlı iclas keçirib. İclasda çıxış edən BMT baş katibi Antonio Guterres bildirib ki, Qəzza və İsrail arasında yaranmış bu gərginlik son illərdə meydana çıxmış ən ciddi toqquşmadır. Gərginlik insan tələfatına və dağıntılara səbəb olur və nəticə itibarilə sülh içində birgə yaşayışla bağlı ümidlər məhv olur. Döyüş dərhal dayandırılmalıdır. Tərəflər bir-birini bombardıman etməyi, bir-birinə raket atmağı dayandırmalıdır. Mən bütün tərəflərə bu çağırışı eşitmələri üçün müraciət edirəm. Bu zərbələr çoxsaylı insan tələfatına, böyük miqyaslı dağıntılara və həyata əhəmiyyətli infrastrukturun dağıdılmasına səbəb olur. İsrailin Qəzzaya endirdiyi zərbələr nəticəsində artmaqda olan ölən mülki vətəndaşların, qadınların, uşaqların sayından dəhşətə gəlirəm. Həmçinin Qəzzadan atılan raketlər nəticəsində mülki vətəndaşların, uşaqların ölümünə kədərlənirəm. İsrail polis qüvvələri ilə fələstinlilər arasında Qüds-də daxil olmaqla İordan çayının qərb sahilində yaşanan toqquşmalardan dərin narahatlıq keçirirəm. Hər iki tərəf gərginlik yaradan ritorikadan çəkinməlidir. Onların bununla bağlı məsuliyyəti var, deyə Antonio Guterres vurğulayıb. Yaxın Şərqdə yaşanan qarşıdurma artıq 7 gündür ki, dünya mediasının gündəmini zəbt edib. İsrailli politoloq Ariye Gut deyir ki, toqquşmaların daha sıx yaşandığı Lod və Akko şəhərlərində yahudilərlə ərəblər birgə yaşayır. Burada kiçik bir təxribat qığılcımı sonda vətəndaş müharibəsi ilə nəticələnə bilər. Bu isə dünyanın hər yerində arzu olunmazdır. Aydırdır ki, cəmiyyətdə bu nifrət var. Amma bunu da fakt edək ki, yəni İsrail bu baxımdan təsəvvür edir ki, 8 milyon ölkənin 1 milyon 800 minə qədər ərəb yaşayır və bunlar burada, necə ki, yahudilər burada yaşayır və bütün təzminatları var, bütün hüquqları var, eyni zamanda ərəblərin də mümkündür. Faktik olaraq bunlar özlərinə qarşı, öz xalqına, məzlum Fələstin xalqına qarşı bütün bu işləri görürlər və sonda əziyyəti də xalq çəkir. Təsəvvür edin ki, Həmas dövləti, bugün ona Həmasdan dövləti də deyirlər, 2005-ci ildən fəaliyyət göstərir və 2005-ci ildən bu yana faktik olaraq nə dövlət strukturları yaranıb, nə xəstəxanalar yaranıb, nə kitabxanalar yaranıb, nə məktəblər yaranıb. Bu vəziyyətdən məzlum Fələstin xalqı yaşamalıdır. İsrailin hərbi hava qüvvələri Fələstinin Qəzza şəhərində Həmasa məxsus tunelləri dağıdıb. Silah anbarı və digər hərbi məqsədlər üçün istifadə edilən yeraltı strukturun 15 kilometrdən çox uzunluğu olub. Əməliyyatlar zamanı qruplaşmanın 9 komandirinin də öldürüldüyü bildirilir. Bundan başqa İsrail hərbi qüvvələrinin hazırda Qəzza ilə sərhədlərə ağır texnika yerləşdirdiyi müşahidə olunub. Qeyd edək ki, döyüşlər başlayandan indiyə kimi Həmas İsrailə 3100-dən çox raket atıb. Onların əksəriyyəti dəmir günbəz sistemi tərəfindən dəf olunsa da bir sıra obyektlər raket zərbələrinə tuş gəlib. Döyüşlərdə 188 fələstinli öldürülüb, 1230 nəfər yaralanıb. Ölənlərdən 55-i uşaqdır. İsrail tərəfdən isə 8 nəfər raket zərbələrinin qurbanı olub. Onların arasında bir uşaq da var.